ها نور و قدر و کوثر و طه ذکر نورانی عاشق ها تسبیحات حضرت زهرا الله اکبر این همه جلال الله اکبر این همه شکوه الله اکبر در راه علی فاطمه ایستاده مثل یکو صلی الله علیه فاطمه صلی الله علیه فاطمه صلی الله علیه فاطمه فاطمه روی لبها نور و قدر و کوثر و طه ذکر نورانی عاشق ها تسبیحات حضرت زهرا الله اکبر این همه جلال الله اکبر این همه شکوه الله اکبر در راه علی فاطمه ایستاده مثل یکو میدونم که راز شهادت این عشقا رنگ خدا میگیرم من با تسبیحات حضرت زهرا Bu da qazi qarın səydə balı, ana. Allah sizləri qorusun. Çox sağ olun. Allah Allah sizlərdən razı olsun. Özümüzə borc bildik gəlin. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Allah sevənlərinizi saxlasın. Allah sizləri qorusun. Allah sizə səbir versin. Çox sağ olun. Başımız uca olsun. Ucadır, Allah biraz da uca eləsin. Çox sağ olun. Çox sağ olun. Ən əsası biz nə qədər də təsəlli versək, amma bir ana kimi, bir övladı siz böyütmüşsünüz. Xoş o valideynin halına ki, belə övlad böyüdü. Vətən uğrunda, torpaq uğrunda. Vətən bizim üçün anadır. Anadan namus deməkdir. Vətəndən pay olmaz çünki anadır. Anadan da pay yox. Sizin övladınız da bu cavan yaşında, öz qanı ilə, başardası ilə, torpaqlarımız uğrunda şəhid olur. Allah rəhmət eləsin. Məqamı oca olsun. Bizim də borcumuzdur bir yaxın kimi, bir Azərbaycanlı kimi. Belə bir ailələri axtaraq, onların yanında olaq, hallarını soruşaq. Allah da sizə səbir versin. Allah sizə kömək olsun. Allah sizlərdən razı olsun. Bizim vətənimiz sağ olsun. Başınızda həmişə uca olsun. Çox sağ olun. Sağ olun. Biz də qürur duyuruq ki, sizin bazılarımız var. Yəni, daha qədər işlər etdi. Dediniz ki, vatan ki, oğlum sənə halal olsun ki, üzünü ağ elədin. Allah siz ananı da üzünü həmişə ağ eləsin ki, sizə xatır Allah bütün şahidlərimizi, anamlarını sabır versin. Bütün şahidlərimizi dəhamat eləsin inşallah. Allah sizə qorusun, sizə də sabır versin ana. Çox sağ olun. Allah sizlərdən razı olsun. Çox sağ olun. Allah özünüzə borc bilir. Gec də olsa, yenə gəlir. Həmişə axtarmalıyıq. İnşallah bundan sonra da imkanımız daxilində qalacaq. Çünki o qanını otaqlara tökməyəm. Elə bir ki, bizim üçün bir yeni bir yol, yeni bir sızıq açdı ki, biz sizi axtaraq. Allah öz sevdiyi bəndələrini insanların arasında gizlədir və buyurur ki, sizin onlardan xəbəriniz yoxdur. Mənim amma sevdiyim bəndələr, seçdiyim bəndələr var. Bəlkə də siz bir ana kimi özünüz də bilmirdiniz ki, sizin övladınız nəyə qadirdir. Amma Allah onu yetişdirirdi bugünə. Bugün üçün onu yetişdirirdi, bu məqam üçün onu yetişdirirdi. Və bizim belə bir gözəl qazilərimiz var. Yekə bir evin patladılıb onun altında qalması və Allahın yenidən onu həyata verməsi, bu Allahın bir bəxşidir. Amma o şəhidi məqamını ona qismət eləmir. Yəni bu da Allahın bir işidir. Amma sizin övladınız şəhid olur. Allah rəhmət eləsin. Çox sağ ol. Məqamı uzadır. Allah biraz da uza eləsin. Çox sağ ol. Var olun ki, siz belə bir övlad tərbiyə eləmişsiniz.
boya başa çatdırmışsınız. Allah köməyiniz olsun. Allahın yadında olasınız həmişə. Allah sizə səbir versin bir daha da. Çox sağ olun. Allah razı olsun. Çox sağ olun. Allah sizlərdən razı olsun. Sağ olun. Yəni, mən də bunu deyə bilərəm sizə. Yəni, sizin oğlunuzun yerini bilə bilmərəm amma sizə. Yəni ki, oğlunuz kimi yəni mən də bilir. Və hər zamanda yəni köməyə də razıyam, hazır. Allah razı olsun. Allah sizləri qorusun. Həmişə başı uca olasın. Allah Teala sizləri heç kimi darda saxlamasa, sizləri də saxlamasın mən balam. Amin. Sən də mənim balamsan. Sağ ol, sənə bir bana. Çox sağ ol. Çox sağ ol. Allah sizləri qorusun. Ya imin kum belən bad. Və məxsusən də ruhil mərhumil məhburil ma'lum. Və mə'an vatil hazirin. رحم الله من يقرأ الفاتحة مع الصلوات اللهم صل على محمد وآل محمد بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله احد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا احد اللهم صل على محمد وآل محمد böyük şərəfdir insan üçün başa düşən ki bəli başa düşən insanın böyük bir fərəhdir ağırlı yeri bizdir bir hər nə qədər də danışsaq can candan ayrıdır sizin doğma tikəvinizdir ana Allah sizə səbir versin. Belə bir uşağı itirmək, belə bir cavan vaxtında. Sağ olun ki, sizin kimi valideynlər var. Boya başa çatdıran övladlarımızı belə gözəl, namuslu, iffətli analarımız var. Var olun. Çox sağ olun. Allah canınızı dəyməsin. Qarşınızda baş əyirik. Çünki siz belə gözəl övlad boya başa çatdırmışsınız. Ölkəmiz sağ olsun. Ölkə rəhbəri sağ olsun, onun əmrinə itaat edərək, bir əmrlə bizim hamımız, övladlarımız, cavanlarımız, Azərbaycan xalqının vətənsevər övladları sinəsini sipər etdi düşmənin qarşısında. Var olun, Allah canınıza dəyməsin, Allah sizlərdən razı olsun. Həmd olsun ki, torpaqlarımız azad oldu. 30 il tənə ki vardı dünyada bizə verilirdi. Biz ondan xilas ola bildik, amma cavanlarımız şəhid oldular. Onların sayəsində biz torpaqlarımızı əldə edə bildik. Belə cavanlarımız, belə hünərli igidlərimiz olmasaydı mümkün deyildi. Çox sağ olun. Var Allah olsun. Şeyhimizin canına dəyməsin, onu bizə çox bilməsin. Qul qoşun indi ya? Quruş. Nəsi yaşındı? 18 Allahu Ekberin Hamd-i Celal Allahu Ekberin Hamd-i Şükür Allahu Ekber Dərrah-ı Ali Fatime İstadı Mesle-i Kul Sallallahu Aleyhi Fatime Sallallahu Aleyhi Fatime Sallallahu Aleyhi Fatime Fatime Buye Labha Nuru Qadru Kuzaru Taha ذکر نورانی عاشق ها تسبیح